İndi isə təfərrüatıyla Prezident İlham Əliyev Pakistana dövlət səfərinə gedib. Azərbaycan Prezidentini səfər çərçivəsində Pakistanın baş naziri Məhəmməd Şahbaz Şərif qarşılayıb. Azərbaycan Prezidentinə xüsusi hörmət əlaməti olaraq dövlət başçısının təyyarəsini Pakistanın hava məkanında bu ölkənin hərbi hava qüvvələrinin qırıcı təyyarələri qarşılayıb və enənədək müşayiət ediblər. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Pakistan Hərbi Hava Qüvvələrinin Nurxan bazasında Azərbaycan Prezidentinin şərəfinə fəxri qarovul dəstəsi düzülüb. Azərbaycan Prezidentinin şərəfinə toplardan yaylım atəş açılıb. Prezident İlham Əliyevi Pakistanın baş naziri Məhəmməd Şahbaz Şərif qarşılayıb. Sonra Azərbaycan Prezidenti və Pakistanın baş naziri görüşüblər. Prezident İlham Əliyev İslamabadda Milli Abidəni ziyarət edib. Azərbaycan və Pakistanın dövlət bayraqlarının dalğalandığı meydanda Prezident İlham Əliyevin şərəfinə fəxri qarovul dəstəsi düzülüb. Dövlət başçısı Milli Abidənin önünə əkili qoyub. Azərbaycan Prezidenti İlham Əliyevin Pakistanın baş naziri Məhəmməd Şahbaz Şərif ilə məhdud tərkibdə görüşü olub. Prezident İlham Əliyevin Pakistanın baş naziri Məhəmməd Şahbaz Şərif ilə geniş tərkibdə də görüşü keçirilib.